Əlbəttə, insan özünü islah edir və islah edərkən nəfsaniyyət bir tərəfdən, şeytan digər tərəfdən insanı ruhdan salır, insan yorulur. Görsən, tövbəsini sındırır. Tövbəsini sındırdıqda ruhdan düşür. Amma xeyr, ruhdan düşməliyik. Quran buyurduq məsasən möhkəm olmalıyıq. İlahi hədəflərimizdə möhkəm olmalıyıq, dözümlü olmalıyıq. Sözsüz ki, uğur qazanacaq, sözsüz. Bu bir mənalıdır. Dözümlü insanlar həmişə uğur qazanırlar. Quran-ı Kərimdə Hud surəsində belə bir ayə var. Həmən ayə budur. Fəstəqim kəmə umirt və mən tabə məkə. Peyğəmbər, həm özün möhkəm ol, həm çalış və əziyyət çək ki, ətrafında olan insanlar möhkəm olsunlar. Yalnız özün möhkəm olma, ətrafında möhkəmləndir. Bu, Quran-ı Kərimimizdən istəyidir.